Salam, əziz məktəb dostlar və mən izləyən valideynlər. İzaha başlamadan əvvəl xatırlatmaq istəyirəm ki, WhatsApp qrupuma və ya Telegram kanalıma qoşulmaq istəyirsinizsə, linkləri videonun aşağı hissəsində yerləşdirəcəm. Uşaqlar, köhnəmir əşya və geyimlərdən nələr hazırlamaq olar? Məsələn, əgər bizim köhnəmiz, geyimlərimiz köhnəlibsə, biz onları bir-birinə birləşdirib yorğan üzlüyü tikə bilərik. Və yaxud da ki, əgər müxtəlif dəmir qablar, yəni köhnəlibsə, atılmalıdırsa, biz onunla robot hazırlaya bilərik. Gəlin baxaq, mətni oxuyun. Təsvir olunan sənət nümunəsinin əsas xüsusiyyətlərini qeyd edin. Qədim sənət nümunəsi. Elə ev yoxdur ki, orada müxtəlif parçalardan köhnə geyimlər, yataq örtükləri olmasın. Çox zaman biz onları lazımsız əşya kimi atırıq. Amma yüzyıllar öncə qadınlar köhnəlmiş və ya kiçik ölçüdə qalmış parçaları atmırdılar. Müxtəlif rəngli kiçik parçaları bir-birinə tikməklə müxtəlif əşyalar hazırlayırdılar. Bir zamanlar qadınlar bunu qənaət məqsədi ilə edirdilər. Zaman keçdikcə bu məşğuliyyət bir sənət növü kimi inkişaf etməyə başladı. Həmin sənət nümunəsini qurama adlandırdılar. Sənətkarlar müxtəlif naxışlardan istifadə edərək çox gözəl quramalar yaradırdılar. Hazırda qurama bir çox ölkələrdə geniş yayılmış sənət növüdür. Azərbaycanda qurama sənətinin qədim tarixi vardır. Bu sahədə mahir sənətkarlarımız çalışır. Quramadan müxtəlif məşəl əşyalarının, yorğan döşəyüzünün, pərdələrin, çantaların, geyimlərin hazırlanmasında istifadə olunur. Bu növ tikmələrdə həndəsi naxışlardan çox istifadə edilir. Həndəsi naxışlar uşaqlar, məsəl üçün, tikdiyimiz paltarın üzərində və ya hördüyümüz bir geyimin üzərində həndəsi fiqurların olması deməkdir. Yəni, həndəsi naxış həndəsi fiqurlardan ibarət olan naxışları bildirir. Qurama nə deməkdir uşaqlar? Qurama o deməkdir ki, yəni lazımsız əşyalardan yeni bir şey hazırlamaq. Yəni lazımsız parçaları və ya əşyaları birləşdirib yeni bir əşya yaradırıq. Yəni onları bir-birinə qurub yeni bir şey ortaya çıxardırıq. Məişət nədir uşaqlar? Məişət insanların evdə yəni həyatında istifadə elədiyi əşyalar. Məsələn, məişət əşyaları hansılardır bizim istifadə elədiyimiz? Yorğan döşək üzüdür, pərdədir, çantadır, geyimdir. Bunlar bizim məişət geyimlərimizdir, məişət əşyalarımızdır. Tikmə. Yəni uşaqlar tikmə, məsələn, paltar tikmə, yorğan tikmə, yəni müxtəlif tikmə növləri var. Qurama nümunələri parçadan hazırlanan digər əşyalardan nə ilə fərqlənir? Qurama nümunələri parçadan hazırlanan digər əşyalardan nə ilə fərqlənir? Deməli, uşaqlar, quramanın digər nümunələrdən fərqləndirən xüsusiyyətlər bunlardır. Köhnəlmiş parçalardan hazırlanır. Parçalar müxtəlif formalarda, daha çox həndəsi fiqurlar formasında kəsilməklə hazırlanır. Parçaları bir-birinə tikməklə və ya yapışdırmaqla hazırlanır. Tapşırıq ki, məşət əşyası və sənət nümunəsi arasındakı fərqi izah edin. Deməli, uşaqlar, məşət əşyası bizim evdə gündəli istifadə elədiyimiz əşyalardır. Sadə əşyalardır. Sənət nümunəsi isə uşaqlar, heykəldir, abidədir və bu heykəl, yəni bu abidə, sənət nümunəsi göz oxşayandır, gözəl olur. Yəni insanlar baxanda ləzzət alırlar. Cütlərlə iş. Aşağıdakı təlimata uyğun olaraq bir qurama nümunəsi hazırlayın. Deməli, nə lazım uşağa? Təlimatı oxuyaq. Lazım olan əşyalar. Karandaş, karton, rəngli köhnə parçalar, yapışqan. Hazırlanma qaydası. Karton üzərində karandaşla müxtəlif formalı naxışlar çəkin. Üç bucaq, kvadrat və digər həndəsi fiqurlar formasında kiçik parçalar kəsin.
həmin rəngli parçaları naxışların üzərinə yapışdırın. Bunu ola bilər, müəllim cütlərlə iş kimi verər, qruplarla iş kimi verər, yəni daha çox cütlərlə işə uyğundur, yəni parta yoldaşınızla. Ümumiləşdirici təkrar. Mətni oxuyun. Hansı cümlə mətnin mövzusuna uyğun deyil, mətnin ideyasını müəyyən edin. Biz təbiətin kiçik bir parçasıyıq. Təbiəti sevməli və qorumalıyıq. Çünki sağlamlığımız, yaşayışımız onunla bağlıdır. Sağlam olmaq üçün idman etmək lazımdır. Gəlin, hər birimiz təbiətə qayğı göstərək. Uşaqlar, sizcə, buradakı hansı cümlə bizim mətnimizə uyğun deyil? Bəli. Deyir ki, sağlam olmaq üçün idman etməliyik. Uşaqlar, bizə burada idmandan danışıldı ki, heç, xeyr, bizə burada təbiəti qorumaqdan, təbiəti sevməkdən danışdı. Yəni, bu kiçik mətnin mövzusu təbiəti qorumaq haqqındadır. Mətnin ideyası nədir, uşaqlar? Təbiəti qorumaq hər birimizin borcudur. Mavi rənglə verilmiş sözlərdən uyğun gələnini seçməklə cümlələri oxuyun. Çantam necə ağırdır? Aha, biz burada o ağrını hiss elətdirmək üçün hansı ifadədən istifadə edə bilərik? Bəli, of, çantam necə ağırdır? Nəhayət tapdım. Aha, nəhayət tapdım sizi. Burada bir təəccüb də ola bilər, burada bir sevinç hissi də ola bilər. Deyəsən, açarı itmişəm. Vay, deyəsən, açarı itirmişəm. Burada biraz narahatçılıq hissi ifadə olunub. Az qalmışdı yıxılım. Ay, az qalmışdı yıxılım. Burada bir bacı qorxu var. Və da ki, həyəcana deyə bilərik. Elə bildim, sən də gələcəksən. Elə bildim, sən də gələcəksən. Burada təəssüf bildirir. Yəni, kimisə gözləyirdi, amma həmin adam gəlməyib. Təəssüf edir ki, elə bildim, sən də gələcəksən. Müraciət bildirən sözü və buraxılmış vergül işarəsinin yerini müəyyən edin. Uşaqlar, fəal olun, vaxta az qalıb. Bəli, burada uşaqlar sözü, müraciət bildirən sözdür. Bax, Arif, gör nə gözəl çərpələnki hazırlamışam. Burada Arifə müraciət olunur, ona görə də cümlənin ortasında gəlirsə, hər iki tərəfində vergül qoymalıyıq. Mənə təşəkkürnamə verdilər, ana. Burada anaya müraciət olunur və anadan qabaq vergül qoyulacaq. Dostluğun qədrini bil, oğlum. Burada oğluna müraciət eləyir və sonda gəldiyi üçün ondan qabaq vergül qoyulur. Əziz qonaqlar, ad günümdə iştirak etdiyiniz üçün çox sağ olun. Durmayın, dostlar. Burada dostlara müraciət elədiyi üçün və ortada gəldiyi üçün hər iki tərəfindən vergül qoyulur. Durmayın, dostlar. Qarşıda bizi böyük işlər gözləyir. Nöqtələrin yerinə mötərzidə verilmiş sözlərdən uyğun olanını seçin və cümlələri köçürün. Mən bundan sonra təbiətin qayğısına qalacam, yoxsa qalacağam? Qalacağam. Mən babamla birlikdə ağac əkəcəyəm. Mən dostlarımla birlikdə quşlara yuva düzəldəcəyəm. Mən sabahdan başlayaraq hər gün kitab oxuyacağam. İkincisində keçənlər təkrar. Verilmiş sözləri cədvəl üzrə qruplaşdırın. Biz əlamət bildirən sözlərin növlərini keçdik. Rəng, dad, ölçü, forma bildirənlər. Düşünürəm ki, uşaqlar bunu asanlıqla yerinə yetirə bilərsiniz. Şirin, turş, kəmşirin. Bunlar rəng bildirirlər. Üzr istəyirəm, dad bildirirlər. Ağ, boz, sarı. Bunlar rəng bildirən əlamət, rəng bildirən sözlərdir. Sonra geniş, dar və balaca ölçü bildirir,
eğri ve dairevi ise forma bildirir. Cümlelerin fakt yoksa münasibet bildirdiğini müəyyənləşdirir. Gəlin baxaq. Azərbaycan himninin bəstəkarı Üzeyir Hacıbəyovdur. Uşaqlar, bu bir faktdır. Yəni, təsdiq olunmuş bir şeydir ki, bizim himnimizin bəstəkarı Üzeyir Hacıbəyovdur. Biz bayrağımızla fəxr edirik. Deməli, bu faktdır. Yəni, hər bir Azərbaycan vətəndaşı öz bayrağı ilə fəxr edir. Nağıl kitablarını daha çox sevirəm. Bu isə münasibətdir. Ola bilər ki, sən nağıl kitablarını çox sevirsən, mən də başqa cür əsərləri sevirəm. Ya da ki, mən şeir kitablarını sevirəm. Kağız ağızdan hazırlanır. Bəli, bu da faktdır ki, kağız ağızdan hazırlanır. Cümlələri köçürün. Cümlənin əsasını bildirən sözlərin altına xətt edin. Cümlənin əsası nə idi? İcraçı və hərəkət. İcraçı ad bildirən sözləri idi. Balaca küçük həyətdəki evcinə girdi. Girdi nə etdi? Girdi. Bu hərəkət bildirir. Nə girdi? Küçük girdi. Səməd qonşu həyətə keçdi. Keçdi nə etdi? Keçdi. Kim? Səməd. Ağacların ağacı ziyankar həşəratlardan təmizləyir. Nə edir? Təmizləyir. Nə təmizləyir? Ağac dələn təmizləyir. Bugün sərin külək əsirdi. Əsirdi nə edir? Əsirdi. Nə əsirdi? Külək əsirdi. Hər bir sıradakı sözlərin ümumi mənasını müəyyən edin. İstədiyiniz bir sözü seçib mənasını izah edin. Qopuz, saz, tar, nağara. Bunların ümumi məna qrupu nədir? Musiq alətləri. Şəkər, bura, tort, qoğal. Bunlar nədir? Bunlar isə şirniyyat növləridir. Pələng, ayı, şir, fil. Bunlar ümumi mənasına görə heyvanlar qrupudur. Hansı atalar sözlərində hərəkət bildirən söz inkar formada olmalıdır. Sürüdən ayrılan qoyunu qurd yeyər. Burada elə təsdiq formasındadır və təsdiq formasında qalar. Çünki həqiqətən də sürüdən ayrı düşən qoyunu qurd tək görüb yiyəcək. Tək əldən səs çıxar. Xeyr, bu belə olmalıydı. Tək əldən səs çıxmaz. Mən bura yaza bilməyəcəm, siz yazarsınız. Tək əldən səs çıxmaz. Ot kökü istə bitər. Bəli, doğrudur. Dost dar gündə tanınır. Doğrudur. Beş barmağın beşi də bir olar. Burada isə yanlışdır. Olmalı idi ki, beş barmağın beşi də bir olmaz. Düzgün yazılan sözü seçin. Pələng, pələng. Pələng G ilə yazılır. Şokolad yoxsa şokolad? Şokolad yazılır. Zürafə yoxsa zürafə? Zürafə yazılır. Velosiped yazılır. Həftə yazılır. Müsahibə yazılır. Ayın qanuna görə uyğun söz sırasını seçin. İncə saitlərin ahəngi. Aha, görürəm ki, ümitsiz, günəşli və güclü sözlərində, gülçü sözlərində incə saitlərin ahəngi var. Qalın saitlərin ahəngi. Oyunçu, yağışlı, toxucu. Hamısı qalın saitlərdir. Ahənc qanunu pozulub. Qaliblər, ailə cəsarətli. Ahənc qanunu nə zaman pozulur? Bir sözdə eyni zamanda həm qalın, həm incə saitlər varsa, deməli, ahənc qanunu pozulmuş sayılır. Nəzakətli sözləri uyğun boşluqlara əlavə edib köçürün. Zəhmət olmasa, pəncərəni bağlayın. Təbrik edirəm, qalib gəlmişsən. Bağışlayın, sizə kömək edə bilmirəm. Burada
cümlənin əvvəli olduğu üçün uşaqlar başlayanda ilk hərflər böyük hərflə yazılacaq. Sarı boşluqlara uyğun gələn durğu işarələrini əlavə etməklə mətni köçürün. Üç bacı ana qızları ilə bazara getmişdi. Ana dedi, dedi, soruşdu, söylədi kimi sözlərdən sonra iki nöqtə qoyuruq. Saçımı daramağa bir daraq alım. Ananın sözü olduğu üçün biz burada tiridən istifadə edirik. Qızlar tez dilləndilər. İki nöqtə görə nə dedilər? Qızlar dedikləri üçün tiridən istifadə edəcək. Üç balaca daraq da bizə al. Ana dedi. Yenə qoşa nöqtə. Darağımı, güzgümü qoymağa bir çanta alın. Qızlar dedilər. Yenə də iki nöqtə qoyuruq. Üç dənə palacasını da bizə al. Qızların sözü olduğu üçün tirə qoyuruq. Ana dedi. Döşəməni silməyə bir şotka alın. Yenə ananın sözü olduğu üçün tirə qoyuruq. Qızların heç birindən səs çıxmadı. Müəllifi Gülüşən Orcova. Sağ olun, 3-cü sinif dərsliyinin izahında görüşərik.